Xəzərdə təkcə balıqlar yox, həm də salafanlar, su qabları, ayaqqabılar və çörək dilimləri üzür. Səhər saat 8-dən axşam 6-ya qədər 4 nəfər heyət bu zibilləri təmizləyir. Bulvar 1 gəmisi hər gün Xəzərdən 2 ton zibil yığır. Bu zibillərin içərisində cadular da var. Axır zamanda çox bu cadu zad doluyorlar sulara, dənizə. Bunları da biz çıxardırıq. Hər gün demək olar ki, bir 10-15 dənə çıxardırıq. Əsas qıfıldır, bağlı qıfılardır, 5 dənə, 6 dənə bağlı qıfıldır. Nə bilim, almadır, iğnə batırmış almalardır. Nə bilim, bu plastik qablarda nə bilim, nə yazılıb qoyublar, bağlıqlar, toluqlar, belə şeylərdir əsasında. Nəşə çıxır, kimisə corabı yazıb, ərəb dilində yazılıb atıblar. Nə bilim, kimisə tükü bağlayıblar, kağızı ərəb dilində yazıb toluqlar. Belə şeylərdir, çoxdur. Təmizlik işləri bayraq meydanından tutmuş dəniz vağzalına qədər aparılır. Amma hava küləkli olanda heyət işləmir. Böyük matros deyir ki, cənub küləyi əsəndə bütün zibilləri dənizə gətirir. Xəzər 4-5 saatda təmizlənir. Hər iki matros gün boyu Xəzərdən çıxarılan tonlarla zibilin iyini udurlar. Onlar bulvarda konsert olan vaxt dənizin daha çox çirkləndiyini deyirlər. Qabları atırlar dənizə. Çörəyi də biraz dişlədilər, atdılar dənizə. O iri gəmilər var, gəlirlər. O iri bütün çörəkləri tullurlar dənizə, külə gətirir, sahil boyunca bulvar hamısı. Bulvar bir gəmisinin kapitanı Yavər Məhiyev gəminin 4 ildir işlədiyini deyir. Bu 4 il ərzində Xəzərdən 1000 tondan yuxarı quru zibil, 15 ton mazut çıxarılıb. Həmin suyun üzərində olan mazutu dəmiz yığır, təmizləyir, sudan ayırır. Özünün tankeri var, yük. 8 tondan ibarət onun türümləri var. O ayrılandan sonra yığılır ora. Sonra biz onu təhvil veririk İsilvey gəmisinə. Gəmi bir saatdan sonra işini tamamlayır. Matroslar yığdıqları zibilləri yeşiklərə doldururlar. Həmişə təmizlikdə Xəzər.